Salamlar değerli Avtomobil TV izleyiciler. Ben Elvin İsyonov. Her birinizi salamlayıram. Buradaki artık simalar bəzi izleyicilerimize tanıştır. Zümrüt kızımız, Bəxtiyar kardeşimiz. Amma ki biz burada oturmalı değildik. Niye bu işi siz sona çatdırmadınız? Bax, elbir olduq. Aldım əlmə kuvaltı, dağıtdım qaldıqları yeri. Ki Bəxtiyar bəyə, bax, bu ailəyə bir ev tikək. Maşın almağa yığdığım pul var idi. Dedim Bəxtiyar qardaş götür, halal xoşun olsun, halal xoşun olsun. Sağ olsun. Cəmaatımız da üstünü düzəltdilər. Tikildi, divarlar qaldırıldı, üstü bağlandı. Amma quru divarlardır. Sizlərdən çox xahiş edirəm. Gəlin bu zəhmətimiz, bu işimiz hədər olmasın. Əl-ələ verək. Adama bir cəmaat göndərsək, əminəm ki bu tikilini biz bitirə bilərik. Hal-hazırda mən sizə bax bu ailənin qaldığı yeri göstərəcəm. Çox bərbad bir halda qalıblar. Çünki iş yarım çıxıb qalıb. Mən özüm də utanıram ki o kuvaltı birinci mən əlimə almışdım. O kuvaltı əlimə aldım, sökməyə başladım. İnandım ki xalqımız bizi yarı yolda qoymaz və yenə də inanıram ki xalqımız bizi yarı yolda qoymayacaq. Mən buna əminəm.